Salam, biyoloji dersine hoş geldiniz. Bugünkü dersimizde analizatorlar bölmesinin test izahı olacak. Bu bir istek videosudur. Bu mevzunun izahı istenilmişti. Başlayayım. İnsanın göz almasında görme sinirinin çıktığı hisse adlanır. Biz bilirik ki görme siniri çıkan hisse kör leke adlanır. Orada demek olar ki reseptorlar olmur ve orada eşyanın hayalı alınmır. İnsanda orta kulak boşluğunu dolduran havadır. Orta kulak boşluğumuzda hava yerleşir. Kulağımıza baksaq, bizim kulağımız harici kulak, orta kulak ve daxili kulaktan ibarettir. Orta kulağımıza yevstahi borusu açılır ki, bu yevstahi borusunun diğer ucu burun udlağı açılır. Yani ağız ve burun boşluğuyla daxil olan hava yevstahi borusu vasitəsilə orta kulağa da gelmiş olur. Yani bizim təbil pərdəmizin həm içeri, həm çöl tərəfində hava olur. Bu havanın təzyiq fərqləri bərabər olmalıdır bu havaların ki, təbil pərdəsinə zədə olmasın, cırılmasın deyə. Belə davam eləyək. Sonra reseptor ve büyük yarım küreler kabığının müvafiq nahiyesi arasında yerleşen. Biz bilirik ki, analizator 3 hissedən ibarət olur. 1 reseptor isə 2 mərkəzə gedən yol, 3 mərkəz. Mərkəzə də yarım kürelerin müvafiq nahiyesi aiddir. Mərkəzə gedən yol, yəni 2-yə nə ay, daha doğrusu 2-yə başqa adla biz nə deyirdik? Hissi yol və yaxud duyğu yolu da deyilir D variantı. Analizatorun hər hansı hissəsinin zədələnməsi uyğun qıcıqların qəbulu və analiz etmə qabiliyyətinin itməsinə səbəb olurmu? Təbii ki, olur. Hansı hissəsinin deyilir? Ümumilikdə analizatorun bu 3 hissəsinin reseptor isə mərkəzə gedən yol və mərkəz hər hansı birinin zədələnməsi həmin analizatorun işini pozur. Ona görə B variantı olacaq. İnsanda işıq şüaları gözün hansı strukturu tərəfindən fokuslaşdırılır? Fokuslaşmaq, yəni fokus sözünün mənası cəmləşdirmək deməkdir. Bu funksiyanı gözdə billur yerinə yetirir. Deməli, billurumuz nə eləyir? Billur məsafədən asılı olaraq dəyişir. Uzaq məsafəyə baxdığımız zaman uzaq məsafədəki əşyəyə baxdığımız zaman billur yastılaşır, yaxın məsafəyə baxdığımız zaman yaxın məsafədəki əşyaya billur qabarıqlaşır və hər iki halda həmin o xəyalın və yaxud işığın gözümüzün torluq inşasına gəlməsini təmin edir və yaxud tənzimləyir. Ona görə də, yəni bu funksiyanı yerinə yetirdi billur. Sonra işıq şüaları insan gözünün hansı dişasında sinir impulslarına çevrilir? Bilirik ki, torluq işada reseptorlar olan yeri, yəni sinir impulsları bilirik ki, torluq işada əmələ gəlir. Otolitlər insan orqanizmində yerləşir. Otolitlər eşitmə daşlarıdır, adlanır başqa adla. Bunlar yerləşir oval və dairəvi kisəciklərdə mayenin içərisində. Otolitlər orqanizmdə, insan orqanizmində yerləşir. Harda? Daxili qulaqda olan oval və dairəvi kisəciklərdə. Yarım dairəvi kanallar və kisəciklər insanda hansı duyğunun yaranmasında, bilir ki, müvazinətin yaranmasında rol oynayır. Gözün quruluş elementlərindəndir. Bəbəyin arxasında yerləşir. Bulanması katarakt. Bilir ki, bəbəyin arxasında billur yerləşir. Billurun bulanması isə katarakt xəstəliyinə səbəb olur. Buna başqa adla bu xəstəliyə mirvari suyu da deyilir. Sonra insanda görmə analizatorunun mərkəzi bilirik ki, ənsə nahiyədir. İşitmə analizatorunun mərkəzi isə gicgah nahiyədir. Sonra gözün hansı hissəsinin fəaliyyətinin pozulması rəng körlüyü və yaxud daltonizm, kolbacıqlar rəngli görməni təmin etdiyinə görə onların fəaliyyətinin pozulması rəng körlüyünə səbəb olur. Hansı strukturu fəaliyyətinin pozulması toyuq körlüyünə, bilir ki, çöpcüklərin, çünki toyuq körlüyü gecə görmənin zəifləməsi deməkdir. Bizim də toran işıqda görməmizi tənzimləyir çöpcüklərimiz. Konyuktivit gözə infeksiyanın düşməsidir. Bu da görmə orqanın, yəni gözün xəstəliyidir. Hansı xəstəlik görmə orqanında, bunu bayaq baxdıq, konyuktivit xəstəliyi, deməli gözün xəstəliyidir. Əsasən dilin yanlarında yerləşən dad reseptorları, biz bilirik ki, dilin uç hissəsi şirin, arxa hissəsi, yəni kökü acı, yanlar isə turş və duzluluğu müəyyən edir. Göz almasının qanla təchiz olunması gözün hansı bilir ki, bu tam damarlı qişanın funksiyasıdır. Görmə analizatorunun duyğu yolu necə adlanır?
Deməli, yəni mərkəzə gedən yolu, mərkəzə gedən yol bilir ki, görmə reseptorlarının görmə siniri əmələ gəlir. Daha doğrusu reseptorlardan sonra neyronlar da əmələ gələcəkdir. Davam edirik. İnsan üçün doğru deyil. Eşitmə orqanı 3 şöbədən ibarətdir. Doğrudur, xarici, orta, daxili qulaq. Orta qulaqda 3 eşitmə sümüyü var. Doğrudur. Eşitmə reseptorları yarım dairəvi kanallarda yerləşməz. Bu yanlış oldu. Sonra insanda psixoloji fəaliyyət və təfəkkür işinin əsas tənzimləyicisi təfəkkür bizdir ki, bizim yarım kürələr qabığında tənzimlənir. İnsanda gözün köməkçi strukturu, köməkçi aparatına bilir ki, gözdə aydır, qaşlar, kirpiklər, göz qapaqları, göz yaşı vəziləri və göz almasını göz çuxurunda sümüyə birləşdirən əzələlər. O əzələlərin sayı da 6 ədəddir. Burada da göz yaşı vəzisi var, onu götürürük. İnsan gözünə adi gözlə baxdıqda görmək mümkün deyil. Torluq işə, çünki torluq işə gözün içərisində yerləşir. Burada üçüncü göz qapağı rudimentini bəlkə bilməyənlər ola bilər. Ona görə də onu göstərim. Bu hissə bizim üçüncü göz qapağımız, yəni rudiment halda qalan bu qırmızı rəngdə pərdə bizim deməli, nədir? Üçüncü göz qapağımız. Sonra anadan gəlmə, yaxından görmə qüsurunun səbəbi. Bir bu xəstəliklərə nəzər yetirək. Yaxından və uzaqdan görmə xəstəlikləri. Bu iki xəstəlik həm anadan gəlmə ola bilər, həm də sonradan qazanılmış ola bilər. Anadan gəlmə, yaxından görmə xəstəliyində göz alması uzun sov olur. Və bu zaman əşyanın xəyalı torluq işaya çatmır. Və yaxud sonradan qazanılma billur qabarıqlığı çox olur. Yəni, billur yastılaşa bilmir bu səfər. Əşyanın xəyalı yenə çox sınır torluq işaya çatmır. Bunun üçün səpici linzalı eynək taxaraq əşyanın xəyalı torluq işa üzərinə gətirilir. Uzaqdan görmədə isə anadan gəlmə göz alması qısa olur. Və yaxud sonradan qazan, bu əsasən yaşla əlaqəli ola bilər ki, bu zaman billurun qabarıqlığı azalır və yenə əşyanın xəyalı torluq işadan arxada alınır bu səfər. Yəni, bu səfər az sınma olur, gedir torluq işanın arxasında alınır. Bunun üçün də toplayıcı linzalı eynək taxaraq əşyanın xəyalı torluq işa üzərinə gətirilir. İndi sualımıza baxaq. Deməli, anadan gəlmə, yaxından görmənin səbəbi, deməli, nə oldu? Göz almasının uzun sov olması. Digərində uzaqdan görmənin səbəbi, dedik, göz almasının qısa olması. D variantındadır bu. İnsan orqanizmi üçün səhv mülahizə, təbil pərdəsinin və yarım dairəvi kanalların sayı eynidir, deyir. Təbil pərdəsi hər qulağımızda bir dənə, ümumi iki dənədir. Yarım dairəvi kanallar isə hər qulağımızda üçdür, ümumi 6 oldu. Deməli, A variantı elə yanlışdır. İnsanda ağız boşluğunda olmur. Ağız boşluğumuzda qoxu reseptorları olmaz. Çünki qoxu yalnız burun boşluğunda olur. İnsanda gözün köməkçi aparatına aid deyildir. Bayaq saydıq köməkçi aparatı, burada göz alması köməkçi aparatının içinə aid deyil. Əgər əşyaların xəyalı reseptorlar olan qişadan arxada alınarsa, yəni torluq qişanın arxasında alınarsa, deməli biz baxdıq ki, bu uzaqdan görmə xəstəliyidir. Həkim o xəstəliyə nəyi məsləhət gördü? Toplayıcı linzalı eynək. Toplayıcı linzalı eynək Y variantındadır. Davam edirik. Hansı halda həkim xəstəyə toplayıcı linzalı eynəkdən istifadə etməyi məsləhət görür. Dedi ki, bu yaxın, daha doğrusu uzaqdan görmə xəstəliyində əşyanın xəyal torluq işanın arxasında alınarsa. Deməli, əşyanın xəyal torluq işa üzərində deyil. Deməli, əşyanın xəyalı torluq işaya çatmadıqda deyil. Əşyanın xəyal reseptorlar olan qişadan arxada, bəli, arxada alınarsa. Daxili qulağın iltihabı zamanı oval pəncərə zədələnərsə, insanda ilk növbədə oval pəncərə bayaqda baxdıq, burada gözdüm. Səsin keçdiyi yolda xarici qulaq, təbil pərdəsi, çəkic, zindan, üzəngi sümüyü, oval pəncərə, sonra dəhlizə keçir. Deməli, oval pəncərə nədər rol oynayır? Eşitmədər rol oynayır. Ona görə də burada olacaqdır, hansı hissiyat pozulur? Eşitmə. Hissiyatı pozulur.
Daxili qulağın iltihabı zaman yarım dairəvi kanallar, oval dairəvi kisəciklər zədələnərsə bilir ki, müvazinat hissimiz pozulacaq, çünki onlar müvazinətdə rol oynayır. İnsan üçün aşağıdakı ifadələrdən səhv olanı, yarım dairəvi kanallar müvazinət orqanına aiddir, doğrudur. Vestibulyar aparat daxili qulaqda yerləşir, doğrudur. Orta qulaqda üç eşitmə sümüyü var, doğrudur. Eşitmə reseptorları həm yarım dairəvi kanallar, həm də kisəciklərdə olur. Yanlış fikirdir. Dedik, yalnız ilbizdə yerləşir. Sonra insan hansı insan gözünün köməkçi aparatına aiddir? Gözün köməkçi aparatına bilirik ki, aiddir. Deməli, burada nə var? Göz qapaqları, D variantı. İnsanda bəbək gözün hansı hissəsinə? Bəbək bilirik ki, quzehli qişanın ortasında yerləşir. B variantı. Keçdik növbəti səhifəyə. İnsanda bilavasitə eşitmə hissiyatı ilə əlaqədar deyil, eşitmə ilə oval pəncərə əlaqədar oldu, xarici qulaq əlaqədardır, təbil pərdəsi bəli, oval və dairəvi kisəciklər isə müvazinətdə rol oynayır, ona görə bunu götürməyəcək. İnsanda müvazinət orqanının işi ilə əlaqədar deyil, oval kisəcik əlaqədar oldu. Burada ilbiz var, elə ilbiz bilir ki, yalnız eşitmədə rol oynayır. Hansı halda həkim xəstəyə səpici linzalı olan eynəkdən istifadə etməyi məsləhət görür? Biz bilirik ki, səpici linzalı eynəyi taxır yaxından görmə xəstəliyi olan insanlar, yəni əşyanın xəyalı torlu qişaya çatmadıqda və yaxud torlu qişanın önündə alındıqda C variantı. Əgər əşyaların xəyalı torlu qişadan öndə alınırsa, səpici linzalı eynəyi həkim məsləhət görəcək. Hansı analizatorun reseptorları yalnız baş hissədə yerləşir? Qoxu yalnız burun boşluğundadır, dad yalnız dildə olur. 1-dən 4, dəri hər yerdədir, əzələ də bədənimizin hər yerində var. Deməli, 1-dən 4-ü götürəcəyik. Hansı analizatorun reseptorları heç də yalnız başda deyil, elə dəri bütün bədənimizi örtür, ona görə A variantı. Müvazinət də bilir ki, yalnız başda yerləşir. Səs siqnallarının ötürülməsinə iştirak etməyən, baxaq, eşitmə borusu, bəli, elə A variantıdır. İndi ona bir daha baxaq, eşitmə borusu. Yevstaxi borusudur, Yevstaxi borusu səs keçən yolun üzərində deyil. Eşitmə borusu nə eləmişdi? Orta qulaqla burun udlağı birləşdirən, belə deyək, borudur, əlaqələndirən. Səs siqnalların ötürülməsinə iştirak etməyən oval pəncərə oldu, orta qulaq, xarici qulaq. Burada yenə biz yarım dairəvi kanallar, oval dairəvi kisəciklər görürük. Daha doğrusu, oval dairəvi kisəciklər. İnsanda qazanılmış yaxından görmənin ən çox ehtimal olunan səbəbi qazanılmış yaxından görmə, billurun çox qabarıq olması və yaxud yassılaşa bilməməsi. Burada da billur qabarıqlığının artması B var. İnsan bir otaqdan digər otağa keçən kimi göz bəbəkləri genişlənibsə, deməli o, göz bəbəklərimizin genişlənib daralması işığın gür və ya zəif olmasından asılı olaraq dəyişir. Əgər gür işığa çıxırıqsa, göz bəbəklərimiz daralır. Zəif işığa girir və ya toran işıqlı yerə giririksə, göz bəbəklərimiz genələcəkdir. Deməli, qaranlıq otaqdan işıqlı otağa bu zaman bəbəklər daralmalıdır. İşıqlı otaqdan qaranlıq otağa bəli bu zaman bəbəklərimiz genişlənəcəkdir. Sonra insan bir otaqdan digər otağa keçən kimi göz bəbəkləri daralmışsa, deməli işıqlı otağa keçmişdir. İşıqlıdan işıqlıya dəyişməz. İşıqlı otaqdan qaranlıq otağa göz bəbəyi genələr. Qaranlıq otaqdan işıqlı bəli bu zaman bəbəklər daralacaqdır. İnsan dərisi ilə hiss etmir, temperatur, toxunma hiss eləyər, qoxunu hiss etməz, qoxu yalnız burun boşluğundakı qoxu reseptorları ilə hiss olunar. İnsanda görmə və dəri hissiyat nahiyələri yarım kürələrin hansı hissəsindədir? Görmə bilir ki, ənsədədir, dəri əzələ təpədə yerləşir, A variantı. İnsanda eşitmə və görmə nahiyələri beyin yarım kürələr qabığının hansı payında yerləşir? Eşitmə bilir ki, gicgah nahiyədə olur. Görmə isə ənsədə B yanlış oldu, Y variantı oldu. Sonra insanda eşitmə analizatorunun refleks qövsü hansına bilavasitə keçmir?
Refleks qövüsü. Buna baxaq. Refleks bilirik ki, başlayır reseptor sahə ilə. Reseptor eşitmədə ilbizdə yerləşir reseptorlar. Yəni, eşitmənin refleks qövüsü başlayır ilbizdən. İlbizdən bilirik ki, eşitmə siniri ayrılacaq. Eşitmə siniri yarım kürələrə getməzdən əvvəl bilirik ki, ara beyindən keçir. Ondan sonra ara beyindən bilirik ki, qoxudan başqa digər hissiyatların hamısı ara beyindən keçib mərkəzlərinə gedir. Ara beyindən keçəcək, sonra eşitmə mərkəzinə gedəcək, yəni gicgaha. İndi biz sualımıza baxaq. Deməli, burada ara beyin bəli oldu, eşitmə siniri bəli var, təbil pərdəsi yox. Təbil pərdəsi səsin keçdiyi yoldur. Məsələn, burada ilbizə qədər səsin keçdiyi yoldur. İlbizdən sonra refleks başladı, eşitmə siniri getdi mərkəzə. Yəni, bura qədər bizə nə verilsə, bu səsin keçdiyi yol olmuş olacaqdır. Ona görə biz C variantını götürməyəcəyik. Sonra növbəti səhifəyə keçək. İnsanda qazanılmış uzaqdan görmənin səbəbi hansı ola bilər? Uzaqdan görmə bilirik ki, billur qabarıqlığının azalmasıdır ki, bu zaman əşyanın xəyalı az sınır və torlu qişaya çatmır. Billur qabarıqlığının zəifləməsi D variantı. İnsanda hansı struktur olmazsa orta qulaqda təbil pərdəsi hər iki tərəfinə havanın təzyiqi bərabərləşməz. Buna elə bayaq baxdıq. Bu eşitmə borusu və yaxud Yevstaxi borusu adlanır. Göstərilən hansı təbil pərdəsinin rəqs hərəkətini gücləndirir? Oval, onları oval pəncərəyə ötürür eşitmə sümükləri. Deməli, burada biz görürük ki, təbil pərdəsindəki rəqsə hərəkəti qəbul edib, çəkic, zindan, üzəngi, sümüyü, ardıcılıq belədir, oval pəncərəyə ötürdü. Bayaq ki də o, deməli, təbil pərdəsinin hər iki tərəfinə təzyiq fərqlərinin bərabərləşməsində, bayaq demişdi, Yevstaxi borusu və yaxud eşitmə borusu, deməli, bunun vasitəsilə orta qulağa hava daxil olurdu. Sonra orta qulaqda havanın təzyiqinin xarici mühit təzyiqinə bərabər olmasını təmin edir, dedik Yevstaxi borusu. Sonra insan daxili qulağının birində yarım dairəvi kanal sayı N, onun bir orta qulağındakı eşitmə sümük sayı neçə olacaqdır? Biz bilirik ki, bir qulağımızdakı yarım dairəvi kanal sayı 3-dür və eşitmə sümükləri bir qulağımızda yenə 3-dür. Yəni, N nədir? Elə 3-dür. Yəni, bu 3 N-dirsə, eşitmə sümükləri də N olacaq. C variantı. İnsanda bir orta qulağında eşitmə sümüklərin sayı N, yəni 3. Onun hər iki qulağındakı yarım dairəvi kanal sayı 6-dır. Biz 3-ə nə eləməliyik? 2-yə vurmalıyıq. Yəni, N-imizi 2-yə vurmalıyıq. Sonra həkim xəstənin gözünü müayinə edərək kolbacıqların fəaliyyətinin pozulmasını və bunun irsi xarakteri daşıdığını söylədi. Həkim gözün hansı qüsurunu, xəstəliyini aşkar etdi? Biz bilirik ki, kolbacıqların fəaliyyətinin pozulması, rəng yorluğu və yaxud buna daltonizmdə deyirik. İnsanın göz almasının müxtəlif hissələri və onların funksiyaları barəsində hansı müddəa səhvdir? Üzr istəyirəm, burada məsələn, mən dedim rəng yorluğu və ya daltonizm. Əslində, rəng yorluğu başqa bir xəstəlikdir, daltonizm başqa bir xəstəlikdir. Çünki rəng yorluğu ümumiyyətlə rəngləri qarışdırmaq deməkdir. Daltonizm isə yaşıl və qırmızı rəngləri qarışdırmaq deməkdir. İnsanın göz almasının müxtəlif hissələr və onların funksiyaları barəsində hansı müddəa səhvdir? Baxaq, billur işıq şüalarını sındırır, bəli, quzeyli qişa işıq şüaların miqdarını tənzim edir, quzeyli qişada bəbək bunu tənzimləyir, çöpçüklər toran işığın reseptorlarıdır, kolbacıqlar rəngləri qəbul edir, bəli, buynuz qişa işıq şüaların bütövlükdə udur, bu yanlışdır, gözə düşən bütün işıq göz içərisində keçməz. İnsan orqanizm üçün doğrudur, anadan gəlmə yaxından görməyə səbəb göz almasının qısa olmasıdır. Yaxından görmədə dedik göz alması uzun soğuk olur, A yanlış oldu. Kolbacıqlar toran deyil rəngli görməni təmin edir, çöpçüklər parlaq deyil toran işıqda görməni tənzimləyir, bəbəyin daralması bəli reflektor olaraq baş verir. Yedə deyil, gözə rəng verən pigmentlər buynuz qişada deyil, quzehli qişada yerləşir.
Toplayıcı linzalı eynək taxan adam eynəyini çıxartsa, toplayıcı linzanı taxan adam nə zaman taxırdı, onun əşyanın xəyalı onda alınırdı torluq işanın arxasında. Deməli, bu toplayıcı linzalı eynək taxaraq torluq işa üzərinə gətirir. Deməli, əşyanın xəyalı torluq işanın arxasında alınacaq, əgər eynəyini çıxartsa. Səpici linzalı eynək taxan adam eynəyini çıxartsa, onda əşyanın xəyalı harda alınacaqdır? Biz bilirik ki, səpici linzalı eynəyi nə zaman taxırdı? Əşyanın xəyalı torlu qişaya çatmırsa səpici linzalı eynək taxırdı. O zaman eynəyini çıxartsa, əşyanın xəyalı torlu qişanın qabağında və yaxud önündə alınacaq D variantı. Sonra... İnsanda duyğu orqanlarından hansının işi bilavasitə yer kürəsinin cazibə qüvvəsində müvazinətin işi asılıdır bilirik. Kosmosda bilirik ki, müvazinət hissi olmur. İnsanın ağız boşluğunda olmur, ağız boşluğunda baxaq. Elə yerdə qaz halında maddələrdən qıcıqlanan yəni qoxu reseptorları yalnız burun boşluğunda olur. Əgər insan çəksizlik şəraitindədirsə, yəni kosmosda olarsa, onda əsasən hansı hissiyatın ağırlıq qüvvəsi olmadığı üçün zəifləyər, elə müvazinət və əzələ hissiyatı pozulacaqdır. Sonra yaxından görmə zamanı uzaqdakı əşyanın xəyalı alınır. Yaxından görmə zamanı dedik, əşyanın xəyalı alınır torlu qişanın önündə, yəni torlu qişaya çatmır, torlu qişanın qabağında A variantı bəli. Sonra uzaqdan görmə zaman əşyanın xəyalı torlu qişanın arxasında alındı. Buna bayaq baxdıq. Səs dalğalarının eşitmə orqanında keçmə ardıcılığı bilirik ki, birinci xarici qulaqdan keçəcək 7. Bunu sildik. Sonra deməli xarici qulaq keçəcəyi bilirik. Xarici qulaq keçəcəyinə təbil pərdəsi, eşitmə sümükləri, yəni 7 5 6 eşitmə sümükləri oval pəncərə ilə əlaqələnir. 2 deməli burada A C B-ni silirik. 7 5 6 2 ən sonda bilirik ki, ilbizə gəlir. Orada da eşitmə sinirinə çevriləcəkdir. Davam edirik. İnsanda işıq torlu qişaya düşdükdə aşağıdakılardan hansı daha sonra baş verir? İşıq torlu qişaya, baxaq, bəbəyin daralması daha öncə, torlu qişaya çatmamış bilir ki, bəbək daralır, işıq keçir oradan. Sonra reseptorların qıcıqlanması, kolbacıqlar və çöpcüklər, bunlar da daha öncə olur. Reseptorlardan bilirik ki, neyronların oyanması, neyronlardan sonra isə bilirik ki, sinir impulsu əmələ gələcəkdir C variantı. Daha doğrusu, neyronlarda sinir impulsu əmələ gələcək. İnsanın dalğa şəklində qıcıqları qəbul edən hiss orqanları. Dalğa şəklində qıcıqları qəbul edir görmə orqanımız, işıq dalğalarını, eşitmə orqanımız isə səs dalğalarını qəbul edir və yaxud onlardan qıcıqlanır eşitmə və görmə. İnsanın göz bəbəyinin diametri 2 dəfə azalanda torlu qişan işıqlanması neçə dəfə azalar? Bu S bərabər PD kvadratı düsturu ilə səhv eləmirsə hesablanır. Burada D kvadratı, D 2 dəfə azalırsa kvadratı yüksəltdiyimiz zaman 4 dəfə azalmış olur. Yəni sahəsi ümumilikdə S 4 dəfə azalırsa işıqlanması da 4 dəfə azalmış olacaqdır. İnsan orqanizmində birləşərək analizator əmələ gətirə bilər. Analizatoru dedik ki, 3 hissə, reseptor hissə, mərkəzə gedən yol və mərkəz. Reseptor hissəyə eşitmədə ilbiz aiddir. Mərkəzə gedən yol eşitmə siniridir. Mərkəzinə isə yarım kürələr qabının gicgah payı, yəni 1, 3 və 4 aid oldu. Digərində isə birləşərək analizator əmələ gətirə bilər. Görmədən burada danışılır. Görmədə bilirik ki, reseptor isə torlu qişadır. Burada yerləşir reseptorlar. Mərkəzə gedən yol görmə siniridir və mərkəzinə isə ənsə payı aiddir. İnsanda gözün torlu qişasının mərkəzinə düşən işıq şüasının sadalanlardan keçmə ardıcıllığı. Baxaq, birinci buynuz qişadan keçəcək, sonra bəbəkdən keçməlidir. Bəbəkdən sonra bəbəyin arxasında billur var. Billurdan sonra göz almasının şəffaf kütləsi 4 və ən sonda sarı ləkənin üzərinə gələrək burada bilirik ki,
reseptorlar gıcıklanacak, nöronlarda sinir impulsu əmələ gələcək. İnsanda eşitmə zamanı səs dalğalarının getdiyi yolu ardıcıl olaraq göstərin. Deməli, xarici qulaq seyvanı 4, xarici qulaq keçəcəyi 2, sonra təbil pərdəsi 5, təbil pərdəsinə eşitmə sümükləri qəbul edir 1, onlar oval pəncərəyə ötürür, oval pəncərə dəhliz, ondan sonra ilbiz 4 olmuş oldu. Belə, sağ olun.